Her şey onunla güzelleşir hem de değişir. O senin tık tık atan ikinci kalbindi. Ama özünkini unutma. Hamilelikte her döyüntü heyecan değil, hastalık olabilir. Hamilelerde, ekser hallarda mövcud ürək problemleri erken dövrdə aşkarlanmır, diagnoz qoyularkən isə artıq xəstəliyin gecikmiş mərhələsi olur. Çətin nəfəs alma mütəmadi öskürək məni çox narahat edirdi. Topuqlarımdakı şişkinliyi hamiləliklə bağlayırdı. Ana oldum, amma problemlər bitmədi. Xəstəliyimi ciddiyə almamağımın nəticəsi ürək çatışmamazlığı oldu. Həyata bir can qazandırarkən öz canınızdan olmayın. Körpəniz sizə, siz isə ailənizə lazımsınız. Xəstəliyin erkən diaqnostikası üçün hamiləliyin son aylarında və hamiləlikdən sonra kardioloqun baxışı və exokardiografik müayinənin aparılması mütləqdir. Ürəyinizi qoruyun, çünki içində sevdikləriniz var. Həyatınızı sevin, ürəyinizi qoruyun. Ürəklərimizi birgə qoruyaq. İlmi Tədqiqat Kardiologiya İnstitutu daim sizinlədir.